Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə 8 noyabr Zəfər gününə həsr olunan tədbir keçirildi. Tədbirdə Milli Məclisin deputatları, YAP idarə heyətinin üzvləri, qazilər iştirak etdilər. Çıxış eləyən YAP sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov bildirdi ki, möhtəşəm zəfərə gedən yol olduqca çətin və keşməkeşli olub. Azərbaycanın öz ərazi bütövlüyü və suverenliyini bərpa etməsi, müstəqillik illərində milli maraqlara əsaslanan qətiyyətli siyasətin məntiqi nəticəsidir. Bugün böyük qayıdış proqramı çərçivəsində ərazilər minalardan təmizlənməsi, ekoloji vəziyyətin yaxşılaşdırılması, iqtisadi fəaliyyətin bərpası və digər istiqamətlərdə atılan addımlar dayanıqlı məskunlaşmanın, o cümlədən müasir standartlara uyğun yüksək keyfiyyətli həyat şəraitinin təmin olunmasına əlverişli zəmin yaratmaqla bərabər, sosial yönümlü iqtisadiyyatın inkişafı baxımından da əhəmiyyətlidir. Dövlət başçısının rəhbərliyi ilə Azərbaycanın bütün cəbhələrdə, hərb meydanında, informasiya platformasında və diplomasiya müstəvisində üstünlüyünü təmin edərək böyük nailiyyətlərə müvəffəq olması nəticəsində hazırda dövlətçilik tariximizin ən möhtəşəm dövrünü yaşayırıq. Hər zaman sülh, sabitlik, rifah və firavanlıq tərəfdarı kimi çıxış edən, regionun çoxtərəfli iş birliyi məkanına çevrilməsində maraqlı olan Azərbaycan bu gün də öz mövqeyinə və prinsiplərinə sadiqliyini əyani şəkildə nümayiş etdirir. Azərbaycanın siyasəti konstruktiv xarakter daşıyır. Regionun konfrontasiya deyil, diyalog, əməkdaşlıq və inteqrasiya məkanına çevrilməsinə hədəflənmişdir. YAP sədrinin müavini icra katibi Əli Əhmədovun sözlərinə görə qələbənin başında bir neçə amil dayanır. Əldə olunan nailiyyətlər Azərbaycanın güclü iqtisadiyyatının qələbəsidir. Qələbədə rolu olan başqa bir amil təbii ki Azərbaycan ordusudur. 4 il əvvəl qazanılan qələbə həm də Azərbaycanın milli ruhunun qələbəsidir. 4 il bundan əvvəl bizə böyük xoşbəxtlik, əzəmət, eyni zamanda uğurlar gətirmiş qələbəmizin də baş səbəbi və baş amili yenə də şəxsiyyət amili ilə, İlham Əliyev amili ilə əlaqədardır. İlham Əliyev olmadan, İlham Əliyevin ona məxsus olan təfəkküründən kənarda, onun həyata keçirdiyi siyasətin müdrikliyindən kənarda 4 il bundan əvvəl torpaqlarımızın işğaldan azad olan müharibənin zəfərlə başa çatdığını təsəvvür etmək belə mümkün deyildi. Digər çıxışçılar da bildirdilər ki, 4 il bundan əvvəl qazandığımız möhtəşəm qələbə nəticəsində bugün artıq azad ərazilərimizə yeni nəfəs qayıdıb. Bugün sakinlər öz əzəli dədə-baba torpağına qovuşub, orada yaşayıb yenidən yaradırlar. Tədbir konsert proqramı ilə davam etdi.